Salam, hoş gördük hər birinizi yeniden mənim kanalımda. Mən sizlərlə coğrafiya dərslərimizi çəkişdə davam edirəm. Sizin coğrafiya müəlliminiz Tural müəllim. Bugün sizə qütb gecə gündüzlərini izah edəcəm. Qütb gecə gündüzləri nədir, necə yaranır və buna aid olan məsələləri biz necə həll edəməliyik. Buna görə bu mövzunu bilmək üçün biz yerin günəş ətrafında hərəkəti mövzusunu bilməliyik və yerin günəş ətrafında hərəkətinin necə olmasını bilməliyik. Biz bilirik ki, yer günəş ətrafında 365 günə dövr eləyir, amma bu dövr eləmə nəticəsində fəsillər yaranır. Həmin o fəsillərin yaranma səbəbi yerin orbit müstərisinə 66,5 dərəcə meyilli olmasıdır. Yəni, gördüyünüz yer günəş ətrafında belə deyil də, məhz belə fırlanır. Yəni, bu 66,5 dərəcə meyillilik nəticəsində fəsillər yaranır, bəzi ərazilərdə gecə və gündüzün növbələşməsi pozulur. Nəticədə davamlı olaraq gecələr, yaxud davamlı olaraq gündüzlər yaranır. Amma biz olaraq qütb gecə və gündüzlər edirik. Yəni, hansı ki ərazidə ki, sutkanın 24 saatdan çox hissəsi qaranlıq yaxud işıqlı keçərsə, bu müvafiq olaraq gecə yaxud gündüz adlanır. Bunu necə hesablayacaq? İlk öncə onu bilərim ki, Günəş bir əraziyə maksimum 90 dərəcə bucaq altından düşər bilər. Yəni, günəş nə zaman ən çox işıq və istiliyi verə bilər bizə? Düz başımızın üstündə olanda. Həmin vaxtda biz nə deyirik? Zenit deyirik. Yəni, günəşin zenitdə olduğu vəziyyət deyirik. Zenit nə demək? Yəni, günəş, biz harca biz düz səhvdə durmuşuz, burada kimsə durur, burada A nöqtəsində. Günəş də düz bunun arasındadır. El arasında düz başımızın üstündədir. Buna biz nə vəziyyəti deyirik? Zenit vəziyyəti. Həmin vaxtda günəş şüaları bura neçə dərəcə bucaq altına düşür? 90 dərəcə bucaq altına düşür. Tutaq ki, günəş getdi batdı. Əslində günəş batılır. Sadəcə olaraq biz günəşin ətrafında dönərək günəşdən itiririk və günəşi görmürük. Yəni batır, belə deyək. Günəş batdı. Yəni günəş görülmür. Demək ki, günəşin bucaqları azalır. Sonda ən pis halda sıfırdan düşür. Yəni, sıfırdan düşürsə, bu o deməkdir ki, günəş görünmür. Mənfi ilə düşə bilməz. Yəni, bucaq, günəşi düşmə bucaqlarında mənfi anlayışı yoxdur. Elə isə, günəş maksimum necə ilə düşür? 90-dan yazaq bura, maksimum 90 dərəcə bucaqdan düşür. Bəs minimumdan necə ilə düşə bilər? Sıfırdan. Yəni, günəş bir əraziyə 90-dan düşə bildiyi yerdə, Bir ərazidə sıfırdan düşəndir. Bu zaman günəş görülmür. Həmin o sıfırdan düşmə ərazilərini necə hesablayacaq biz? Gəlin, biz ona baxaq. Təsəvvür edəyən ki, biz yer kürəsindəyik. Harası bir, belə deyik, yer kürəsində oxşar bir çevrə seçməyə çalışdıq. Təbii ki, biz buradan buna xəttidir, ekvator xəttidir. Günəş təsəvvür edəyən ki, şimal tropikində, yəni 23-10-5 dərəcə şimal eləyində zenitdədir. Buna vaxt olur. 22 iyun günündə. Həmin günə nə deyirik? Yay gündönü deyirik. Bəs həmin tropikin adı nədir? Xərçəng tropik. Şimal tropikin diğer adı xərçəng tropikidir. Gəlin burada biz diqqət edək nəyə? Məhz 23-15 şimal enliyində zenitdə olarkən həmin xəttin üzərindəki nöqtələrə, məntəqələrə 90 dərəcə bucaq altına düşür. Yəni, həmin insanlar, orada yaşayan insanlar günəşi düz başlarının üstündə görürlər. Onların kölgəsi olmur. Hər hansı bir evin, yaxud cisimin, yaxud şavuru bastırılmış dirəyin kölgəsi olmur. Çünki düz başın üstündən düşür, 90 dərəcəyindən düşür, təbii ki, kölgə yaranmır. Amma 23-15 dərəcə şimal elindən aşağı, yuxarı getdikcə, biz təbii ki, günəşin başımızın üstündə deyil də, günəşin müəyyən qədər nisbətən az bucaqla görəyir. Təsəvvür edin ki, 0 dərəcə, ekvatorda duran bir adam burada günəşi neçə dərəcə bucaq altında görəcək? Gəlin baxalım, bura 90-dan düşürsə, 23-15-dən 0-a düşürük. Neçə dərəcə düşürük? 23-15 dərəcə. O zaman, təbii ki, yer 23-15 dərəcə əyilibsə, biz bildiyimiz kimi yer səhvi düz səhvi getdikcə əyilir. Yəni, buradan, bura gələnə qədər, müəyyən qədər əyilmə var. Həmin əyilmə nəyə bərabərdir? Buradakı bucağın dərəcə ölçüsüdür. Yəni, 0 ilə 23-15 dərəcə arasında nə qədər fərq var? Təbii ki, 23-15 dərəcə. Demək ki, günəşin görünmə bucağında da o qədər fərq olmalıdır. Bura üçün neçə dərəcə idi? 90. Sıxırıq nəyi? 23-15-i. O zaman alırıq ki, həmin vaxt ekvatora günəş 66,5 dərəcə bucaqla düşər. Elə isə, gəlin baxalım, görək, günəşin düşmə bucaqları harada sıfır olacaq?
Bunu hesablayalım birlikdə. Baxırıq. 66,5 dərəcə cənub enliyinə. Demək ki, günəş neçədə düşəcək? 0-dan düşəcək. Yəni necə yapaqdıq bunu? Buradan bura 66,5. Buradan da bura 23,5 dərəcə əyildiyinə görə. Bütövlükdə yerinə qədər əyilib buradan? 90 dərəcə əyilmiş olur elə olanda. Yer 90 dərəcə əyildiyinə görə burada günəşi düz başın üstündə görən bir adam olmasına baxmayaraq, buradakı adamlar günəşi görməyəcəklər. Yəni günəş olaraq neylə düşəcək? 0-dan düşəcək. Bu zaman onlar günəşi görmədiklərinə görə davamlı olaraq qaranlıq, yəni qütb gecələri müşahidə olunacaq. Bəs həmin qütb gecələri yalnız 66,5-də mi görünür? Xeyr, təbii ki, biz 70 dərəcə cənub eninə gitsək, mənfi ilə hesablayalım. Düsturumuz əsə mənfi ilə çıxacaq. Amma biz bilirik ki, günəşin düşmə ucalığı heç vaxt mənfi ola bilməz. Ən yaxşı halda 0 ola bilər. Əgər mənfi tapırıqsa, demək ki, ümumiyyətlə gecədir. 66,5-də və ondan aşağı 90 dərəcə cənub eninə qədər, yəni cənub qütbünə qədər olan ərazilərdə qaranlıq olacaq. Gəlin şərti olaraq buranı qara rənglə neyə qaralayaq rəngi. Əksinə 66,5 və ondan yuxarı, yəni şimal qütbünə qədər olan ərazilərdə nə müşahidə olacaq həmin gün? Gündüzlər. Bunu necə tam qavraya bilər? Təsəvvür edin ki, yer öz ox ətrafında dönərək günəş ətrafında dönür. O dönmə zaman 66,5 dərəcə meyilli olması səbəbindən bəzən günəşə tərəf belə, bəzən isə belə dönür. Təsəvvür edin ki, 22 iyundur, yay gün dönümüdür, şimal yarımkürəsi, yəni ekvatordan yuxarıda olan ərazi günəşə tərəf dönür. Diqqətlə baxın, yer fırlanır, bəzi hissələr günəşə tərəfdir, amma bəzi hissələr onu görmür. Yəni burada gündüzdür, burada gecədir. Amma burada, bu çevrədə yuxarıda qalan ərazilər daim günəşi görür. Deməli, onlarda nədir? Gündüz. Əksinə, cənubda qalan ərazilər, məhz bax burada, mən bu dəqiqə barmağımla tutduğum ərazilər, məhz günəşi görmürlər. Qaranlıq, onlarda nədir? Qütb gecələridir. Gəlin təsəvvür edin ki, 22 dekabrdır. Yer günəşə tərəf belə dönüb. Elə olan halda, görsünüzmü? Buradakı çevrə daxilində olan bütün məntəqələr günəşi görür. Onlarda artıq qütb gündüzüdür. Şimalda, bax bu çevrə daxilində olan məntəqələr isə günəşi görmür. Burada nə olur bəs? Qütb gecəsidir. Bəs biz 23,5-ləri bildik. 23,5-ləri bilirik ki, 66,5-lərdə həmin vaxt günəş görülmür. Və yaxud əksində 66,5 şimal enliyi və 90 şimal arasında qütb gündüzləridir. Təsəvvür edin ki, günəş maksimum 23,5-ə qədər zenitdə olur. Təsəvvür edin ki, bu səfər günəş 10 dərəcə şimal enliyində zenitdədir. Deyəyim ki, bəs qütb gecələr hardan başlayacaq? Yenə əvvəlki qaydalar, 10 burada varmışdır. Bəs 90 olması üçün biz neçə dərəcə aşağı getməliyik? 80 dərəcə. Deməli, 80 dərəcə və ondan aşağıda qalan ərazilərdə nə olacaq? Qütb gecələr qaranlıq. Əksinə, 80 dərəcə şimal enliyi və 90 dərəcə arasında qalan ərazilərdə nə olacaq? Qütb gündüzləri, yəni işıqlı. Bu belə də olmaya bilər. Yəni, təsəvvür edin ki, cənub 20 dərəcə cənub enliyində günəş zenitdədir. 20 dərəcə günəş cənub enliyində zenitdə olduğuna görə 20 burada varımızdır. Nə qədər lazımdır bizə yuxarıdan 90 olması üçün? 70 dərəcə. Deməli, 70 şimal enliyi və 90 arasında nə olmalıdır? Artıq 90 dərəcə əyriliyi yarandığına görə günəş bura 90-la düşməyə baxmayaraq, bura nə ilə düşməli? 0-la düşməli. Ona görə burada nə olur? Qaranlıq, qütb gecə gündüzləri məhz hardan başlayır? 70-lərdə, 70 şimal enliyindən, 90 şimal enliyinə qədər olan ərazilərdə qütb gecələri olacaq. Hansı halda? Günəş 20 dərəcə cənub enliyində zenitdə olanda. Əksinə, 70 cənub enliyi və 90 cənub enliyi arasında nə olacaq? Qütb gündüzləri olacaq. Bunlara qütb gecə gündüzlərinə aid olan videomuzun sonuna gəlirik. Növbəti videolarda sizlərlə görüşmək ümidilə, mən Turab Əliyev sizinlə sağollaşıram. Çox sağ olun, videonu izlədiyiniz üçün təşəkkür edirəm.